Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi bugün Naxçıvan Ali Məclisinin növbədən kənar sessiyası çağırılıb. Qafqaz İnfo xəbər verir ki, sensasiyada Ali Məclis komitələrinin sədirləri, sədr müavinləri və üzvlərinin adları açıqlanıb. Yeni tərkiblə deputatların sayı 5-dən 10-a çatdırılıb. 6 komitədən 2-si ləğv edilib. Komitə üzvləri arasında Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbov və oğlu Seymur Talıbov da yer alıb. Vasif Talıbov Sosial Siyasət Komitəsinin, Seymur Talıbov isə Hüquq Siyasəti Komitəsinin üzvü seçilib. Qeyd edək ki, Vasif Talıbov əvvəllər heç bir komitənin üzvü olmayıb. Seymur Talıbov isə əvvəl İnsan Hüquqları, Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin üzvü olub.